İyulun 12-sində günorta saatlarından başlayaraq Ermənistan silahlı qüvvələrinin bölmələrə Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz rayonu sahəsində atəşkəs rejiminin kobud şəkildə pozaraq artilleriya qruplarından istifadə etməklə mövqelərimizi atışa tutublar. Bu barədə Müdafiə Nazirliyinə məlumat verilib, qeyd edilib ki, hər iki tərəfdən yetki var. Hazırda bu istiqamətdə döyüş gedir. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. İctimaiyyətə əlavə məlumat veriləcək. Ermənistan Müdafiə Nazirliyinin sözçüsü isə iddia edir ki, Azərbaycan tərəfi Tovuz istiqaməti tərəfdən artilleriya atəş edərək atəşkəsi pozub, ancaq yetki verərək geri çəkilib. Onların yetkisi yoxdur.